X-Lady Butik'in, Çöhrə Estetik Klinikasının və Femina Xəzdəri Galeriyasının sponsorluğu ilə Yaşamaq Naminə başladı. Xanımlarımız, verilişimizin baş sponsoru X-Lady Game Boutique-dir. Ən gözəl yeni kolleksiya əlbisələr hal-hazırda X-Lady-dədir. Bütün xanımlar gözəl geyinməyə layiqdirlər. Odur ki, yolunuzu X-Lady-dən salın. Gözəlliyinizi qorumaq, dərinizdəki problemlərdən azad olmaq üçün Çöhrə Estetik Klinikanın həkimlərinə müraciət edə bilərsiniz. Yolunuzu çöhrədən salın, çünki ən dəyərli geyiminiz dərinizdir. Əziz izləyicilərim, müqəddəs Ramazan bayramı münasibəti ilə Femina'da yenə də endirimlər var. Ümumiyyətlə, aprel-may ayı hər zaman xəzin ən ucuz vaxtı olur. Buna baxmayaraq, yenə də Femina Xəzdər Qaleriyasında Ramazana özəl xüsusi endirim kampaniyasından istifadə edin. Ən gözəl xəz sizin olsun. Xoş gördük əziz tamaşaçılarımız. ARB televiziyasından Yaşamaq Naminə verilişindən sizi yenə də salamlayırıq. Çöhrə Estetik Klinikanın, X-Lady Butik'in və Femina Xəzdəri Qaleriyasının sponsorluğu ilə biz başladıq. Başladıq, nə başladıq? Studiyamızda güllər, çiçəklər açılıb. Belə gözəl bir qonaqlarımız var. Xoş gəlmişsiniz əzizlərim. Xoş gəlmişsiniz. Baştan Günay xanım, istəyirəm təqdim edən bizim əzizimiz, dəyərlimiz. Evet. Hər kəsin sevimlisi, əməkdar artistimiz Mətanət xanım İskəndərli. Xoş gördük Ülviyə xanım, çox sağ olun bu gözəl sözləriniz üçün. Mən də bütün hamını salamlayıram, qonaqlarımızı salamlayıram, bütün bizi izləyən bütün tamaşaçılarımızı, bütün xanımları salamlayıram, bütün xalqımızı salamlayıram. Birazdan əziz izləyicilərimiz Mətanət xanımın yeni klipini ilk dəfə bizim efirimizdən görəcəksiniz. Sizin yeni verişinizdir Ülviyə xanım. Təbrik edirəm. Təşəkkür edirəm, Mətanət xanım. Yaşamaq naminə, elə yaşayaq ki, elə doğrudan da yaşamaq naminə yaşayaq. Elə verilişimizdə çox gözəl. Bu məramlıdır, Mətanət xanım. Verilişimizdə gözəllik, estetika, pozitiv aura. Gözəllik demişkən, verilişimizə bugündən qoşulur mənim illərdir. Yəni, özümün şəxsi dietologum belə deyərdim. Ləman xanım, dietologumuz Ləman xanım Süleymanova və onu da deyim ki, Ləman xanımdan bugün yeni bir marafona da start verəcəyik. Birazdan biləcəksiniz. Ləman xanım, xoş gəlmişsiniz. Xoş gününüz olsun, Ülviyyə xanım. Xanımlarımızın hər birini salamlayıram. Çox gözəl, pozitiv xanımlar, pozitiv aura. Ülviyyə xanım, mən illərdir Ülviyyə xanım sizlə dostluq edirik və birimizi tanıyırıq və belə bir gözəl veriliş, pozitiv, insanlara pozitiv aura ötürən veriliş, xanımlarımıza mən deyərdim ki, ekran qarşısında əyləşən xanımlarımız böyük ehtimal ki, diqqətli izləyirlər. Xanımlarımızda artıq bugündən etibarən çox gözəl aura yaranacaq. Bunların hamısını bazar... birazdan Ləman xanım qoy, səbirsizliklə gözləsinlər, qonaqlarımızı təqdim edək. Gözəl mövzularda söhbətlərimiz olacaq. İnşallah. Verilişimizin daimi qonağı, bizim baş sponsorumuz, verilişimizin gülü, çiçəyi. Özə baxın, necə gözəl bir xanımdır. Xanımların dərisini gözəlləşdirən. Sizi çox sevirəm Günay xanım. Təşəkkür edirəm hər dəfə gəldiyinizə görə. Çöhrəsi də gözəl elə. Bəli. Çöhrə klinikası. Çöhrə Estetik Klinikasının baş həkimi Günay Rav. Xoş gəlmişsiniz Günay xanım. Xoş gününüzə gəlin. Çox sevinirəm ki, bu verilişə sponsor yox, dəstək deyim. Dəstək verirəm. Mən o sözü sevmirəm. Amma yaxşı ki, bu ünsiyyətimiz tutdu. Yaxşı ki, siz və mən və biz. Və biz komanda olaraq və hər dəfə çöhrənin gözəl həkimlərindən qonaq gəlir. İlk dəfədir Leyli xanım gəlib verilişimizə qonaq. Leyli xanım çoxdan gəlməliydi. Sadəcə olaraq səfərləri üst-üstə bu səfər axırı dedim yox, səfərlər olmaz.
Çöhrə Estetikin daşıyıcı həkimlərindən olan Leyli xanım Məmmədova, kosmetologumuz. Hoş gəlmişsiniz. Çox sağ olun. Və əziz izləyicilərim, birazdan mövsümün inyeksiyon proseduralarından danışacağıq. Odur ki, diqqətiniz bizdə olsun. Və digər gözəl bir qonağımız var. Qonağımızı istəyirəm, dəvət eləyəm, gəlsin. Stilistimiz Samira xanım Həmzəyeva və Güllü Çiçəkli gəlir. Hoş gəlmişsiniz Samira xanım. Sağ olun, təşəkkür edirəm. Və Samira xanımın deyəsən, model xanımıdır. İllərdir. Təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm. Gözəlsiz, özəlsiz bizim üçün hər zaman. Çox sağ olun. Bir çiçək, bir çiçəyə çiçək bağışladı. Təşəkkür edirəm. Verilişimiz, deyərdim ki, bütövləşdi. Burada həm diyetolog var, həm kosmetolog var, həm stilist var. Mən Samira xanımı, Mətanət xanım, sosial şəbəkədən, internet üzərindən görmüşəm. Yəni, təsadüfən qarşıma çıxıb və aşıq olmuşam. Yəni, ilk dəfə baxanda elə bildim ki, xarici ölkənin hər hansısa bir stilistinə baxıram. Amma gördükdə ki, yox, bu bir Azərbaycanlı xanımıdır və bu yüksək bir performansla çox gözəl saç düzümləri, saç kəsimləri edir və verilişimə dəvət etdim. Xoş gəldiniz, əzizim. Təşəkkür edirəm gəldiyinizə görə. Və birazdan Samira xanımın performanslarını burada studiyada görəcəyik. Elə bir üzü var ki, mən elə tanış gəlir mənə, bayaqdan elə doğma gəlir, elə tanış gəlir mənə ki, çox sağ olsun. Sevgimləndir. Oradan belə elə deyək, ay, mən sizi çox sevirəm. Çox sağ olun, Samira xanım, bu gözəl çiçəklər üçün. Mətanət xanım, sizi sevməyən var ki, elə istəyirəm, Mətanət xanım, bugün studiyamızda illərə meydan oxuyan, sizin gözəl mahnılarınızdan olan, klipsiz sevilən, amma bugün də sevdirə bilmədim özümü sənə. Bax, o mahnının, bax, burada təqdimatını edək. Mən çox sevinirəm ki, bu da bir qismətdir ki, yəni bu klip yeni çəkilib, düzdür, çoxdanın mahnısıdır, sevdirə bilmədim, 20 ilin mahnısıdır, onu mahnını sevməyən yoxdur. Yəni, istər ki, çox qəribə mahnıdır ki, inan ki, bunu balaca uşaq da sevir, orta nəsil də sevir, gənc nəsil də sevir, yaşlı nəsil hətta çox sevir. Sevir bu mahnını. Çox gözəl mahnı. Deməli, bütün yəni sevməyən yoxdur bu mahnını. Ona görə də özə gənclər bu saat onu, hara gedirəm, hamı istəyir mahnını. Hər yerdə, bütün sosial şəbəkələrdə bu mahnıdır. Ona görə də Roşka DJ onun yəni fikri ilə o özü yəni bu istədi ki, bunu yenidən aranjman eləsin. Dedim, mən ürəyin istəyir elə. Mən də ona klip elədim. Möhtəşəm. Və izləyicilərimizlə birlikdə klipi izləyək. Elə bir ikinci baharını yaşayır da, elə belə. Və Samira xanım, ayağınız görürsünüz, necə gözəl bir məqama açıldı etirə. Yəni ki, bu da bir qismətdir ki, mənim çox sevdiyim bir aparıcının, çox sevdiyim bir jurnalistin, mənim dostum, yəni bunu hamı bilir ki, bilməyənlər də bilsin ki, Ülviyyə xanım mənim illərimin mənim dostumdur, mənim əzizimdir, mənim canımdır. Həm gözəl bir xanım kimi, həm gözəl bir aparıcı, həm ziyalı bir xanım, işini bilən, gözəl ailə başçısı, necə deyələ, gözəl ana. Mən çox sevinirəm ki, sənin verişində bu mahnının təqdimatı olur. Beləliklə, gəlsin mahnımız, klipimiz, izləyicilərimiz də qol qaldırıb oynasınlar.
İnan ki o kadar ürəyimcədir ki. Çok sağ ol Ülviyə xanım. Böyle güzel hanımları, böyle bacarıqlı, böyle bu cür güzel, ince, mədəni, zərif. Doğrudan da bizim, bak inan ki bu söz elə belə söz deyil. Dünyada en güzel hanımlar, en güzel kadınlar Azerbaycan kadınlarıdır. En böyle bacarıqlı, böyle əsil, əsil xanım da, əsil qadın. Elə bu əsl qadınlara da, xanımlara da sağ olsun bizim dəyərli izləyicilərimiz çox dəstək verirlər. Başda bizim ARB rəhbərimiz Rəşad müəllim olmaqla. Ay, Rəşad müəllimdən bir dənə. Yaşamaq naminə kollektivini və dəyərli izləyicilərimizə təşəkkür edirəm ki, bax bizə şərait yaradırlar ki, bu cür marifləndirici, əyləncəli bir verilişi təqdim edirik, onlar da bizi izləyirlər. Sağ ol. Özüm mən çox sevinirəm ki, sizin bax bayaq gözəl dedi ki, xoşum gəlmir sponsor adında. Mənim də xoşum gəlmir o sözdən. Dəstəkçiniz bax çöhrə. Özə görürsün, bak veriş kadınlara aittir. Sizin de sponsorunuz, dəstəkçiniz elə kadınlardır. Bəli, studiyaya yenə də bir priz gəlsin. Bugünlərim ayağınız o qədər xeyirlidir, ruzilidir ki, studiyamıza tort gəlir. Ooo, ne güzel, ne güzel. Bəli, bəli, elə bu klipin təqdimatı münasibətiylə. Ooo, maşallah, bu tortdur belə. Bəli, elə bir tortumuz var. Nə boyda tortdur bu? Bəli, bəli, gəlin indi baxaq tortumuza da. Çok güzel. Ne güzel. Bu yemeli değil mi? El işidir. Bu yemeli değil mi? Adamın keyfi gelir onu. Dinara Hanım'a teşekkür ederiz. Oradan da mühteşem bir el işi var Dinara Hanım'ın. Studiyamızı bax bu gözəlliklə, bu tortla bəzədi. Adına layiq. Bəli, adına layiq, möhtəşəmdir. Əllərinə də sağ olun. Təşəkkür edirik. Günay xanım da bəyəndisə, Günay xanım sizin studiyanıza uyğun. Təşəkkür edirəm inşallah bizim gəlişimizdə. İnşallah. Beləliklə, əziz tamaşaçılarımız belə xoş əhval ruhiyyə ilə verilişimizə hələ başlamışıq. İndi görün, davamı necə olacaq. Samirə xanım, sizin işiniz burada uzun olacaq. Sizin iki burada işiniz göstəriləcək. İki modelimiz var. Nə edək? Birinci saç, makyaj, ya kəsim? İstəyirsiniz, ilk öncə biz kəsimi bu xanımın üzü ilə bağlı siz görüb bəyənmişsiniz bizim video rolikimizi. O mənim 10 illik tələbəmdir. Və onun həcmli saçlarına başlayaq. Buyurun, gəlin, gəlin. Demək, digər xanım, bizim DJ-imiz, gözəl bir xanım, sizi indi alaq, saçlarınız hazırdır. Birazdan sizi makyajla studiyamıza dəvət edəcək. İndi isə... İndi toxunuşlar etsin. Zəhmət olmasan, gözləyin. İndi isə, demək, xanıma saç kəsirik. Xanımın saçları özü, qalın, gözəl, həcmli saçları var.
Yani necə yanaşırsınız? Ümumiyyətlə, əyləşin xanım, zəhmət olmasa. Xanımlar sizə müraciət eləyində saç kəsimi üçün necə yanaşırsınız xanımlara? İlk öncə mən mənə gələn bir müştərimi ilk öncə dinləyirəm. Zövqünü, tərzini başa düşəndən sonra artıq məsləhətlərimi verirəm və qarşılıqlı bir anlaşmadan da ortaya çıxan yekunumuz möhtəşəm olur. Bəli. Həm onun üzü gülür, həm mənim üzüm gülür. İndi izləyicilərimiz bilirəm ki, hal-hazırda biz yan tərəfdə göstəririk sizin görüntülərinizi. Hansı ki, o performansınızı mən gördüm Instagram üzərindən və sizi dəvət etdim verilişimizə. Hər kəsə mi bu formada yanaşırsınız belə, o fərqli tərzinizlə, fərqli obrazla? İşimi çox sevirəm. Qadının da ən gözəl aksesuarı məncə saçdır ilk öncə. Saçları gözəl olarsa, işimiz də gözəl olar. Və özümü bəs o qaçı bir simvol, o necə oldu, o haradan yarandı? O bir 17 il bundan öncə dərzi qayçısından Zəminə adlı bir parta yoldaşım deyim. Saçımı kəstirməyə gedirəm deməklə, gəl mən dərzi qayçısından saçını kəsim deməklə, bu işdən bu işə keçid etdim və ona təşəkkür edirəm buradan. Demək ki, Samirə xanım, hər şey bu qayçıdan başladı. Baxaq. Sizin bu sehirli qayçını mən yaxından görmək istədim. Bəli. Ən əsası odur ki, əliniz bu qayçıya öyrəşib. Yəni ki, dərzilik özü böyük bir sənətdir, böyük bir peşədir. Mən ümumiyyətlə hörmət eləyirəm dərzi sənətini işlədən xanımlara. Çox hövsələ lazımdır. Və o sənətdən bu sənətə keçmişsiniz. Və baxıram, məsələn, maşallah, aksesuarlarınız, sırqalar, burada boyunbağı, hamısı qayçıdır. Bəli, elə isə uğurlar. Göstərin bu performansı, biz istəyirik görmək. Xanımlarımız da izləsinlər. Biz də keçək söhbətimiz əsasında sizi ara sıra göstərərik. Beləliklə. Belə, studiyamızda Günay xanım, baxın da, indi bir saç kəsimi izləyəcəyik. Hansı verilişdə var belə bir performans? Xanımın saçları gözəldir bu arada. Həqiqətən gözəl saçlar var. Deyirəm, adamın əli gəlmir onları. Necə kəsirsiz onları? Çox saç incitmədən. Yox, saç ən gözəl aksesuar olduğu üçün yüngül toxunuşlar edirəm sadəcə. Hə, yüngül soxunur, hə, tamam kəsmirsiniz. Samirə xanımın görürsünüz, qeyri-adi bir yanaşması var, tutuşu var qaçını və tərzi bir başqadır. İndi izləyicilərimiz izləsinlər, biz də bu arada... Deməli, bu hamısı özü öyrənib hamısını, özü elə bil, Allah ona istedad verib, hə? Bəli, bəli. Yəni, heç kim sizə öyrətməyib, bu Allah vergisində. 10 il, 10 il... Profesionalca yox, həvəskar işçi olaraq işlədim. 7 ildir təkmilləşdirirəm özümü. Və bütün işləri sevirəm, amma ən çox sevdiyim qayçıdır. Qayçıdır. Və bunu sevərək, zövq alaraq işləyirəm. Diqqətinizə çatdırım ki, hal-hazırda X-LED-də yeni kolleksiya, möhtəşəm geyimlər var. Elə bugün də belə gözəl bir pulumu da mən seçmişəm X-LED-dən. Digər sponsorumuz isə Qafqazın ən böyük xəzdəri qaleriyası Feminadır, əziz xanımlarımız. Aprel-may aylarında Şubanın xəzin ən endirimli vaxtıdır. Buyurun, gedin Feminaya, endirimlə istədiyiniz xəzi əldə edə biləcəksiniz. Digər sponsorumuz isə burada əyləşiblər. Bizim əzizimiz, dəyərlimiz Çöyrə Estetik Klinikasıdır ki, hər bir xanımın, bəyin fərqi yoxdur. Bütün dərisində kompleks yaşayan insanlar müraciət edə bilərlər. Qısa bir fasiləmiz var, əziz tamaşaçılarımız. Birazdan verilişimiz davam edəcək. Kanalı dəyişməyin, ARB-yə baxın. X-Lady Butik'in, Çöyrə Estetik Klinikasının və Femina Xəzdəri Qaleriyasının sponsorluğu ilə Yaşamaq naminə reklamlardan sonra davam edəcək. X-Lady Butik'in, Çöhrə Estetik Klinikasının və Femina Xəzdəri Qaleriyasının sponsorluğu ilə Yaşamaq naminə reklamlardan sonra davam edir. Əziz tamaşaçılarımız, X-Lady Butik'in Çöhrə Estetik Klinikasının və Femina Xəzdəri Qaleriyasının sponsorluğu ilə verilişimiz davam edir.
diqqətinizə çatdırım ki, hal-hazırda X-Lady'də yeni kolleksiya, möhtəşəm geyimlər var. Elə bugün də belə gözəl bir tulumu da mən seçmişəm X-Lady'dən. Digər sponsorumuz isə Qafqazın ən böyük xəzləri qalleriyası Feminadır. Əziz xanımlarımız, aprel-may aylarında Şubanın xəzin ən endirimli vaxtıdır. Buyurun, gedin Feminaya, endirimlə istədiyiniz xəzi əldə edə biləcəksiniz. Digər sponsorumuz isə buradadırlar, əyləşiblər. Bizim əzizimiz, dəyərlimiz Çöyrə Estetik Klinikasıdır ki, hər bir xanımın, bəyin fərqi yoxdur. Bütün dərisində kompleks yaşayan insanlar müraciət edə bilərlər. Samirə xanım, baxın, bizim diyetoloq Ləman xanımın necə gözəl qalın saçları var. Ləman xanım, bəli. Siz bir diyetoloqsuz və illərin peşəkarısınız. Mətanət xanım, 2018-ci ildə mənim həddindən artıq kilolarım var idi. Yəni, yenicə ana olmuşdum. Ləman xanım, yəni siz onun... Siz Ləman arıqlarınızı, deməli Ləman xanımla... Bəli, Ləman xanımın diyetası ilə mən 2 aya 75 kilodan 58 kilo çəki oldu məndə. Və biz Ləman xanımla yaxın rəfiqəyik. Və bugün də belişmə gəldiyinə görə təşəkkür edirəm Ləman xanım. Və istəyirəm ki, bayramdan çıxmışıq. Özünüz söz verib ki, şirniyyatla aralacağım sizi. Bəli, bilirəm ki, bir çox xanımların kiloları var. Bişiririk, düşürürük təbii ki. Yəni, o arada da biraz da özümüz də qidalanırıq. Ləman xanım, gəlin, marafon burada təşkil edək. Yaşamaq naminə marafonu. Mən çəkimi, əziz izləyicilərim, İnstagramdan keçin, İnstagram səhifəmdən baxın. Orada deyəcəm. 2 həftə sonra isə istədiyim çəkini... Amma yəni, biraz hiss edirəm ki, biraz kilo almışsınız, hə? Bəli. Biraz. Biraz kilo almışam Mətanət xanım və bugün Yaşamaq naminə adına Ləman xanımla marafon başladırıq və bütün izləyicilərimi dəvət edirəm Ləman xanımın bu marafonuna qoşulmağa. Kim ki indi zəng vurub bizim bu marafona qoşulacaq, yəni mənimlə birlikdə artıq çəkilərdən azad olacaq. Ləman xanım, fərdi yanaşırsınız hər bir müraciət edən insanlara. Azərbaycan xanımları o qədər gözəldirlər və hər birimiz, yəni biz nə qədər gözəl olarıqsa, sağlam olarıqsa, həyata o qədər bağlanırıq, o qədər həyat sevər olarıq. Təbii ki, mənə müraciət edən pasiyentlərin, mən deyədim, 90%-i eyni sualı mənə ünvanlayır ki, Ləman xanım, mən istəyirəm tez bir zamanda 30 kilogram arıqdasınız. İnsan var ki, uzun illər fərqinə varmır. Ana olur, müəyyən səbəblərdən, piləmən səbəb müxtəlifdir. Stres, əsəb, düzgün həyat tərzi keçirmirlər, ana olandan sonra və s. ilaxır. Yəni, bunlar hamısı nədən olur? Və psixologiya elmində buna psixoloji oyanıqlıq deyirlər. Birdən ətrafdakı insanların replikaları və s. ilaxır insanı qəflət yuxusundan oyadır. Və baxırsan aynaya ki, aha, mən necə oldu bu qədər çəki yığmışam? Necə oldu mən keçmiş əlbisələrə mənə artıq gəlmir? Və ətrafdakı insanların replikası insanı sarsıldır və bu o qədər yüklənir ki, insanın beyni tez bir zamanda bu yığdığı şəkillərdən azad olmaq istəyir. Çox təəssüflər olsun ki, bəzən insanlar düzgün artıq çəkidən qurtulmaq üçün müəyyən o İnstagram səhifəsində, sosial şəbəkələrdə o dırnaq arası həkim olmadan o mütəxəssis kimi yalançı marafonlar təşkil edirlər, insanları ora sövq edirlər və s. yəni arıxadıcı dərmanlar, arıxadıcı kokteyllər, məsləhət görürlər və yaxud da ki çox özür istəyirəm mən hər həkimlərdən, amma mən bunu deməliyəm, əməliyyatlardan istifadə edirlər. Yəni, bu düzgün deyil. Yəni, əgər normaldan 5-6 kiloqram çəki yığmışsınızsa, həmən həyacan, bu həyacan təbirdə artıq beyin insana, yəni insanla danışır. İnsan birinci özü-özün həkim olmalıdır. Görməlidir, bunun fərqinə varmalıdır. Düzgün həyat tərzi olmalıdır. Fiziki aktivliyini artırmalıdır. Düzgün qidalanmalıdır. Təbii ki, bu 3-4 kiloqramla rahat bir şəkildə qurtula bilərik. Amma yox, fərqinə varmırıq. 5, 10, 15, 20 kiloqram artıq çəkib. Bu deməkdir ki, artıq bu həyacan siqnaldır. Hormonal problemlər, eyni zamanda hormonların sürət mexanizmi pozulması gedir. Bunun səbəbləri müxtəlifdir. Həmən mütəxəssisə müraciət olunmalıdır. Məsələn, pasiyent müraciət edir. Deyir mənə ki, Ləman xanım, mən tez bir zamanda 15 kiloqram, 20 kiloqram arıqlamaq istəyirəm. Təbii ki, mən belə stresli insanlarla ilk növbədə rahat psixoloji söhbət edirəm. Uzi müayinəsi olunur, qan testləri olunur. Çünki piyilənmənin səbəbini araşdırmalıyıq. Bilməliyik ki, piyilənmənin səbəbi nədəndir. Bunu mütəxəssis kimi araşdırıb və pasiyentə individual, həyat tərzinə uyğun, yaşadığı ölkənin iqlim xüsusiyyəti nəzərə alınır, keçirdiyi
xəstəliklər, təbii ki, qan testləri nəticəsində və çalışdığım müəssisə, əgər Evdar xanımdır və yaxud da ki, həm bəylər, həm xanımlar müraciət edir. İnsana fərdi olaraq, bəli, təbii ki, o barədə mən istəyirəm qısa danışım. Öncə, insana fərdi proqram tərtibi olunur. Məsələn, olur ki, mən danışmaq istərdim sosial şəbəkədə o yalancı diyetlərdən. Eyni, məsələn, marafona qoşular. Eyni pəhrizi siz necə edə bilərsiniz? Yəni, hər bir insan individual, bizim fərqli orqanizmlərimiz var və hər bir insanın daxilindəki proseslər genetik. Hər bədənin öz xarakteri, öz dili var. Bədənin dili var. Və ona uyğun hər bir insana fərdi yanaşdır və fərdi proqram tərtib olunur. Ləman xanım, studiyada bax, bütün xanımlar, hər birimiz sizin marafona qoşulmaq istəyirik. Bu, yaşamaq naminə marafonuna. Və indi bizim hər birimizə ayrı-ayrı dieta yazacaqsınız. Və əziz izləyicilərimiz, siz də qoşulmaq istəyirsinizsə, elə Ləman xanımın telefon nömrələrini görürsünüz. Buyurun, zəng vurun. Bizimlə birlikdə, bax, bu artıq çəkilərdən yaxın günlərdə azad olaq. Mənim bir əlavəm var, Ləman xanımın sözünə qüvvət. Mən təqribə 50 kilo daha kiloluydum və Ləman xanım vurguladı ki, əməliyyatlar başqa yoldan arıqlaya bilmirdim. Yəni, mən mədə kiçiltmə əməliyyatına getmişəm, amma 4 il bundan qabaq eləmişəm əməliyyatı, amma yenə kilo almağa başladım. Yəni, harada geçsək, o yolumuz fırlanır, Ləma xanımın yanından keçir. O təhrizdən keçəcək. Yəni, bu panaceya deyil. Mədəmi kiçirtdim və bundan sonra kökəlməyəcəm. Elə bir şey yoxdur. Bəzən göstər 40-50 kilo artıq çəkisi olan adamın, yəni, mən arıqlaya bilmədim, nə deyim, əməliyyatçısı arıqlaya bilmədim, amma sizlə tanış olsaydıq, inandırım ki, sizə əməliyyata ehtiyacınız olmayacaqdır. Çünki Günay xanım özü gözəl xanımdır, mən baxıram, izləyirəm, makyajsız, təbii. Mən hətta Ülvi ilə danışığımda demişəm ki, Ülvi, hər bir profesional sahibi, hər bir profesiyan sahibi özünə məxsus, məsələn, kosmetologun üzünə baxıram, diyetologun təbii ki, gözəl olmalıdır. Diqqət edirəm ki, o qədər gözəl üzü var, o qədər gözəl xanımdır. Çox sağ olun. Özü kosmetologdur da olacaq. Onun yolu hər gün şöyrədən keçir ona görə. Onun da çöhrəsi. Valla, inanırım ki, əziz qoşuluram, Nay xanım kosmetoloji proseduraları meyilli insan deyil. Yəni, birdən yalvarım, özü şahiddir, deyirəm ki, Nay xanım, gəlin bir dəfə də nəsə bir iynə vurum da, deyir, Leyli xanım, yox. İstəmirəm. Mədə kiçirtmədi. O qədər var elə insanlar eləyiblər. Təzdəndən yenə o kilogramı yenə alıblar. Hətta iki qat alıblar. Yəni, o demək deyil ki, hə, mən bunu əməliyyat elədim, da dieta saxlamayım. Olmaz. Yəni, pəhrizi gözləməlisən. Yəni, nəfsi və hakim olmalısan da. Gülay xanım, Leyli xanım burada olmuşkən, istəyirəm ki, bugün... Bax, bu ən çox müraciət olunan sizə inyeksiya proseduralarından danışaq. Çünki yaz qabağı inyeksiyon proseduralarının deyərdim ki, ən aktiv bir vaxtıdır. Leyli xanım, ən çox... Təbii ki, yəni qışdan çıxan dəri artıq yaz gəlir, dərimiz qışdan çıxır, solğundur, rəngi eyni tonda deyil və bu müddətdə bizə lazımdır dərini nəmləndirən, canlandıran və dəriyə öz təravətini qaytaran təbii ki, inyeksiyon proseduralar. Bunlar həm mezoterapiyalar, həm plazmaterapiya, hansı ki, insanın öz qanından alınır və təmizlənmiş plazma dəriyə vurulur və möhtəşəm biorevitalizantlar. Biorevitalizantlar ümumiyyətlə həmişə, yəni ki, çox tələb olunan bir proseduradır. Dərini həm nəmləndirir, həm qırışlarını, xırda qırışlarını açır, həm bəriyə lifting verir, həm təravətləndirir, həm də parıltı verir. Həm də ləkələrin açılmasında çox gözəl effekti var. Ona görə də hər bir mövsümdən asılı olmayaraq və ələxsusda yaz başı dərini nəmləndirmək, qidalandırmaq və dərinizə gözəl görkəm vermək istəyirsinizsə, əziz xanımlar mütləq profesionallara müraciət edib bu proseduralardan yararlanın. Mən bilirəm ki, inyeksiyon proseduralar çox həssas proseduralardır. Təbii. Yəni, mütləq ki, peşəkar, mütəxəssis, həkim bu proseduru həyata keçirməlidir. Bəli, Günay xanım. Sözünüzü balına kəsir. Mən az öncə vurguladım ki, məsələn, mən daha çox cihazları sevirəm. Leyli xanım daha çox inyeksiyaları sevir. Yəni, biz ahəngi dəyişdirik onunla bərabər. Amma nəyə vurgulamaq istəyirəm? Tamam, biz cihazlarla kolagen sintezinin stimulasiyasını veririk. Deyirik ki, kolagen lifləri yenilənəcək. Bu kolagenin sintezi üçün müəyyən ingredientlərə ehtiyac var ki, biz onları mezoterapiya
üsuluyla dəriyə yeridirik. Hə, onlardan kolagen sintezi, yəni belə deyək də, sürətləndiririk. Sürətləndirməkdən əlavə struktur elementləri veririk ki, həbə bundan kolageni düzəlt və ya bədəndə gedən bütün reaksiyalar, bütün kimyəvi reaksiyalar su mühitində gedir. Yəni, su olmasa nə o kolagen sintez olunmayacaq, nə o elastin sintez olunmayacaq, nə pigment ləkələri aradan qaldırmaq mümkün olmayacaq. Bu suyu həm içərək, Ləman xanım vurguladığı kimi, həm içməliyik, həm də o içdiyimiz suyun dəriyə gəlməsi üçün biz dərini nəmləndirməliyik bioelektrolizantlarla, hialuron turşusunu İnyeksiya şəklində dəriyə vurduqda həmən o içdiyimiz su məhz dəriyə gəlir. Dəli. Yəni burada o ahəngi də vurgulamaq istəyirəm. Demək, mezoterapiyalarda da hər yaşa uyğun fərdi mezoterapiyalar seçilir. Mezoterapiya ümumiyyətlə ümumi addır. İynə şəklində dəriyə yerdilən hər hansı bir preparata biz o üsula mezoterapiya deyirik. Bura bioritilizasiya da əslində mezoterapiyadır. PRP də mezoterapiyadır. Fərqli kokteyllərlə olunan inyeksiyalarda mezoterapiya hesab olunur. Amma təbii ki, getdikcə, inkişaf etdikcə, tibb inkişaf etdikcə, Leyli xanım daha ətraflı dedir zaten. Leyli xanım, ümumiyyətlə, ola bilərmi ki, müəyyən bir yaşa qədər dərini mimik qırışlardan qoruyub saxlamaq? Təbii ki, mezoterapiyalarla. Əgər vaxtında müraciət etsələr və qırışlar ilk öncə yarananda müraciət etsələr, təbii ki, nəinki müəyyən yaşa qədər, hətta 10-15 il o yaşda qala bilərlər. Təbii ki, hər yaşa, hər dəriyə uyğun fərqli preparatlar təyin olunur. Yəni, hamıya eyni şablon preparatlar təyin olunmur və təbii hialuron turşusu tərkibli olduğundan hər yaşın, hər problemin öz preparatı var. Bəli, Mətanət xanım, baxırsınız. Baxıram sizə, çox gözəldir. Mən doğru demək istəyirdim. Haycan. Deyirəm ki, gedərik çöhrəyə, Mətanət xanım. Mən həmişə gedirəm. Doğrudur. Sən tam çöhrənin daimi üzərindən. Mən oranın, necə deyərlər, gedirəm daima. Mən oranın üzvüyəm, daima gedirəm çöhrəyə. Onda biz Ləman xanımdan gedirəm. Çöhrəmi götürürəm, gedirəm çöhrəyə. Mən dedim bəyəm çöhrə xanıma ki, mən istəyirəm gəlim, özünün üzünü gördüm, bəyəndim ilk öncə. Ona görə inşallah müraciət edəyərik, sevə-sevə. İnşallah. Beləliklə, əziz tamaşaçılarımız, nə xoş mənə ki, bax, belə bir verilişimiz var. İnsanlara pozitiv enerji ötürə bilirik, həm mahnılarımızla, həm belə marifləndirici söhbətlərimizlə. Bir tərəfdə də Samirə xanım xarikələr yaradır. Xanım gəlsin ortaya doğru. Bir bax, belə göstərək, qoy xanımlarımız, izləyicilərimiz buradan baxsınlar bu gözəlliyə. Mətanət xanım, görün necə gözəldir. İndi vurdu da onları, indi vurdu. Həm kəsdi, həm də ki, belə bir forma verdi. Yüngül şəkilləndirmə oldu. Buyurun xanımlar, Samirə xanıma müraciət edin. Bax, belə peşəkar saç düzümləri, saç kəsimləri əldə edəcəksiniz. Əllərinizə sağlıq, Samirə xanım. Təşəkkür edirəm. Gəlin, Madir xanıma da təşəkkür edirəm gəldiyinizə görə. Bu saçlarınızı studiyada bizə belə təqdim etdiyinizə görə. İndi isə digər xanımımızı alaq studiyaya. Buyurun, Barbie xanımımız, bizim DJ xanımımız. Burada nə etmişsiniz, Samirə xanım? Burada xanım Barbie olduğu üçün yüngül dalğalar. Yüngül buruqlar və indi makyaj edəcəyik. Sanki xanımın öz təbii saç buruqudur. Doğuşdan olan buruqla saçlar. Yüngül make-up edəcək xanımın özü incədir, incə toxunuşlarla gözəlləşdirəcək. Bəli, buyurun, siz davam edin, biz də baxaq, zövq alaq. Ləman xanım, söz verirsiniz də mənə gələn həftəyə bir 5 kilo çəkimi getməyinə. Mütləq, mütləq söz. İzləyicilər də indi maraqlı izləyəcəklər, növbət həftəni gözləyəcəklər. Ülviyyə xanım gözünüzün qabağında 15 günə. 15 günə, Ləman xanım. 15 günə 5 kilo. Hə, inşallah. Mən buna əminəm, çünki mən sizinlə bu yolu bir dəfə keçmişəm və yenə də dəfələrlə dönə-dönə deyirəm, izləyicilərimiz qoşulsunlar yaşamaq naminə marafonuna. Bax, elə indi zəng vursunlar və birbaşa bizim bu yaşamaq naminə marafonuna. Amma çox arıqlamayın. 5 kilo bəsindir. 5 kilo bəsindir. Söz verirəm, Mətanət xanım. Ləman xanımın burada müraciət edən
Xəstələri var. Xanım nə qədər ağırlayıb? 131 kiloqramdan 78 kiloqrama düşüb. Mətanət xanımdan danışanda, yəni mənim pasiyentlərim, yəni dietoloqlar bəzən 20 kiloqrama qədər ağırlaya bilirlər, amma mənim pasiyentlərim 45, 50, 55, hətta Ramin 190 neçə kiloqram, 195 kiloqramdan onu da 80 kiloqrama salmışam. Yəni daha çox çəki atırlar, sağlam şəkildə, aç qalmadan. Mənə bəzən suallar ünvanlanır ki, Ləman xanım necə edirsiniz ki, məsələn, hətta pasiyentlər də müraciət edəndə ki, Ləman xanım, mən hər bütün dietoloqları gəzmişəm, müraciət eləmişəm və həmişə olduğu kimi standart olaraq ilk etapda arıqlayıram və çəki dayanır. Yəni 5 kiloqram, 10 kiloqram, 15-20 kiloqramdan artıq çəki getmir, Mətanət xanım dediyi kimi. Amma mənim yəni metodum fərqlidir. Mən qidaların kimyəsəlliyi ilə, yəni məşğulam. Sırf heç bir dərman preparatla, yəni heç bir kənar vasitələrdən qətiyyən istifadə olunmur. Hər bir insana individual olaraq yaşadığı ölkənin iqlim xüsusiyyəti, çalışdığı müəssisə, həyat tərzi, sevdiyi qidalar. Hətta şirniyyat. Bəli, menyuda şirniyyat da olur. Sevdiyi yeməkləri də olur, özəl günləri də olur. Məsələn, bəylər, indi Azərbaycan bəyləri maşallah, yəni yeməyi çox sevirdi. Ümumiyyətlə, hər birimiz Azərbaycan mətbəxi də çox zəngindir dadlı yeməkləri ilə. Demək ki, heç bir qidanı rasiondan çıxartmırıq. Sadəcə olaraq, proqram elə qurulur, elə hesablanır ki, yediyimiz qidaların tərkibindəki o ağır xolesterin orqanizm tərəfindən xaric olunur. Xanım, bir pasiyentiniz var. Gəlin, onun təşəkkürü var sizə. Bir çıxışını dinləyək, sonra studiyamıza dönərik. Əvvəllər mən 120 kilo idim. Çox belə ümitsiz və kədərli idim. Çox dərmanlardan, kokteyllərdən istifadə edirdim. Amma əks təsirini göstərirdilər, kökəlmə gedirdi. Nə yaxşı ki, mənə Ləman xanımı tövsiyə elədilər. Mən Ləman xanımı üz tutanda 120 kilo idim. Amma zaman keçdikcə özümdə böyük bir dəyişikliklər hiss elədim. Hər 15 gündən bir tərəziyə çıxanda özümü tanımırdım. Çəki get-gedə azalırdı. Əziz xanımlar, heç də ümidinizi itirməyin. Əgər Ləman xanım varsa, öz sehirli çubuğu ilə sizi istədiyiniz çəkiyə salacaq. Bəli, Ləman xanım, həqiqətən də bravo. Bilək, sağlamlığımızın qədrini bilək. Akne neçə yaşlarından artıq özünü bir üzə verir? Akne 13-14-15 yaşlarının xəstəliyidir, juvenil forması. Bəli. Düzgün müalicə almasaz, o zamanla adult formaya, yəni böyüklərin formasına keçəcək. Ona görə elə bax, bəzən soruşurlar ki, iğnəni neçə yaşda, mezoterapiya neçə yaşda etmək olur? 13-14 yaşında belə biz mezoterapiya edirik. Əgər səpkini müalicə etmək istəyirsə və ora lazım olan maddələri çatdırmaq istəyirsə, bu da mezoterapiyadır. Onu ora çatdıracaq və 13-14 problem neçə yaşında üzə çıxıbsa, o yaşda müalicə etmək lazım. Müxtəlif şirniyyatlar, rəngli qazlı içkilər, düzgün həyat tərzi, düzgün qidalanmırlar. Təbii ki, uşaqlarda xüsusilə yeniyetməli dövrdə sız anaqlar müşahidə olunur və başlayır çəki atmağa. İnsulin dirənci, nə qədər insulin dirənci uşaqlarımız var. Valideyn gətirir uşağı ki, 7 yaşı var, uşaq 50 kiloqram deyir. Ləman xanım deyir ki, uşaqdır da böyüyəcək, düzələcək. Bu elə deyil. Uşaqlarda çəki tez atılır, yoxsa necə? Binanın təməli qurulan vaxtıdır. Yəni, uşağın 7-8 yaşında artıq onun insan kimi başlayır yetişməyə. Hormonlar, hər həyacan təbirdir. Hormonların sürət mexanizmi. Yəni, uşağa da konkret dieta olmaz. Lazımdır ki, onun rasionu zəngin olsun. Ümumiyyətlə, balacalarım qətiyyən ac qalmırlar. Normal hər bir insana, xüsusilə uşaqlara xüsusi yanaşırıq. Diaqnoz əsasında, məsələn, mən deyirəm, şirniyyat olur, amma elə, təbii ki, diaqnoz olur ki, elə bir xəstəlik olur ki, biz baxırıq ki, şirniyyatın, məsələn, peşeniyyə sevir, glutensiz lazımdır və s. Yəni, bu hər bir nüansa diqqət edin. Xanımı, əgər sosial şəbəkədən, Instagramın kəşfiyyətindən görməsəydim, bax, bu günlərin burada verilişimizdə görməzdik və mən özüm müraciət edib Samira xanımı studiyamıza dəvət etmişəm və bir sir də deyim də buradan. Xanımlar, sevgi, bəli. Azəri qızı Günel. Bəli. Bax, elə birə-bir eynidirlər. Buna oxşadırlar sizi də. Və bir sirri də deyim. Demək, mən Samira xanıma özü müraciət etmişəm, yazmışam, verilişimə dəvət etmişəm. Samira xanım mənim bu mesajımı öz sosial şəbəkəsində paylaşıb və sonra mənə məlum olub ki, bəs Samira xanım mənim əziz qonşum, yaxınım və bacı qədər sevdiyim Afilə xanımın bacısıymış. Yəni, inanın ki, bunların heç bir əlaqəsi olmadan, o bir sevgidən, o bir onun əl qabiliyyətini görərəkdən mən Samira xanımı dəvət etmişəm. Bugün də make-upımız bitdi artıq, deyəsən. Mən də gəlim, bir yaxından baxım, bit qutardı mı? Baxım yaxından. Cüzi bir iş qaldı. Gəlim, gəlim, bir də baxaq. Mətanət xanım ki, özəlliyə açıq edir. Çünki makyajı qarşı çox belə həssasam mən.
Maşallah, maşallah. Bu hanım da sosyal şəbəkədən liner xəttimə görə studiyada olduğu için tez çəkdim. Hər hamı çəkə bilmir. Studiyam liner çəkilişimi bəyənərəkdən sosyal şəbəkədən gəlib hanım da. Hanım özü də ARB-də digər verilişində DJ-di. Bəli. Hanımın özü Barbie olduğu üçün ləqəbi də Barbie-di. Onun üçün də Barbie tonlarda make-up etdik, yüngül. Maksimum dərəcədə bir sıxlı vaxt oldu. Yüngül toxunuşlar. Rənglərini də siz eləmisiniz? Bəli, bəli. Münsiflər heyəti. Burada belə zövqlü bir xanımlarımız var. Necədir obrazımız? Gəlin, yaxından baxağın. Möhtəşəmdir, elə bu çox da gözəl göstərir. Bilirəm ki, Günay xanımın tərzidir deyə bəyənəcək. Ləman xanım, buyurun gəlin. Möhtəşəmdir, möhtəşəm. Təşəkkür edirəm gəldiyinizə görə, Leyli xanım, Günay xanım. Təşəkkür edirəm, minnətdaram Ləman xanım gəldiyinizə görə. Mətanət xanım, çox sağ olun. Hər zaman, bax belə efirlərin bəzəyi, yaraşığı olasınız bu gözəl mahnılarınızla. Ülviyə xanımın. Bax, həmişə belə gözəl-gözəl qonaqlar olsun. Bəli. Bu cürmə, Günay xanım kimi. Əziz dəyərli tamaşaçılarımız. Leyli xanım kimi, bu gözəl xanımlar kimi. Gələn bazar yenə bizi gözləyin, yaşamaq naminə yenə sizinlə olacaq. Sağ olun, salamat qalın. Xəbərin var mı yar? Qəmli bir bəstəyəm. Xəbərin var mı yar? Sənə mən xəstəyəm. Xəbərin var mı yar? Qəmli bir bəstəyəm. Xəbərin var mı yar? Köçüb incimişəm. Səndən güləyliyəm. Heç bilirsən mi yar? Köçüb incimişəm. Səndən güləyliyəm. Heç bilirsən mi yar? Səndən güləyliyəm, heç bilirsən mi yar? Köçüb incimişəm, səndən güləyliyəm, heç bilirsən mi yar?
barışam, senden gileyliyem, heç bilirsem mi ya? Xəbərin var mı, xəbərin var mı? Başıma gələnlərdən xəbərin var mı? Xəbərin var mı, xəbərin var mı? Nələr çəkdiyimdən xəbərin var mı? Xəbərin var mı, xəbərin var mı? Başıma gələnlərdən xəbərin var mı? Xəbərin var mı, xəbərin var mı? Nələr çəkdiyimdən xəbərin var mı? Əziz izləyicilərim, müqəddəs Ramazan bayramı münasibəti ilə Feminada yenə də endirimlər var. Ümumiyyətlə, aprel-may ayı hər zaman xəzin ən ucuz vaxtı olur. Buna baxmayaraq, yenə də Femina Xəzlər Qalereyasında Ramazana özəl xüsusi endirim kampaniyasından istifadə edin. Ən gözəl xəz sizin olsun. Gözəlliyinizi qorumaq, dərinizdəki problemlərdən azad olmaq üçün Çöhrə Estetik Klinikanın həkimlərinə müraciət edə bilərsiniz. Yolunuzu çöhrədən salın, çünki ən dəyərli geyiminiz dərinizdir. Əziz xanımlarımız, verilişimizin baş sponsoru X-Lady Geyim Butikidir. Ən gözəl yeni kolleksiya əlbisələr hal-hazırda X-Lady-dədir. Bütün xanımlar gözəl geyinməyə layiqdirlər. Odur ki, yolunuzu X-Lady-dən salın. X-Lady Butikin, Çöhrə Estetik Klinikasının və Femina Xəzdəri Qaleriyasının sponsorluğu ilə Yaşamaq naminə baxdınız.